Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, dəyərli müəllimlərimiz, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Həşimova bugün sizlərə Azərbaycan dilindən istər MİQ, istər sertifikasiya hazırlaşan müəllimlərə dəstək mahiyyətli izahımı təqdim edəcəm. Bu izahımda hər hansı bir mövzu üzərindən danışmayacağım, hər hansı bir test izahı verməyəcəm, tamamilə imtihanda qarşınıza çıxa biləcək tip situasiyalara toxunacağım. Ona görə diqqətli olun. Çalışın maksimum dərəcədə izahı paylaşın ətrafınızla, digər yoldaşlar da izahlardan xəbərdar olsunlar və tez-tez kanalda bu tip izahları görəsiniz. Həmçinin də kanala abunə olmamısınızsa, yəni abunə olmaq sizin öz xeyrinizdədir, çünki abunə olduqda izahlar sizə bildiriş şəklində gəlir. Yəni mütləq şəkildə elə indicə daxil olun, aşağı hissədə var Gülşən Həşimova. Onun sağ tərəfində abunə ol yazılıb. Abunə olu vurub kanala abunə olursunuz. Qeyd etdiyim kimi, abunə olmaqla siz özünüz izahlarla paylaşılan zaman xəbərdar ola bilirsiniz. Bundan da başqa bu hissədə əlaqə nömrəmiz var. 055-280-59-24 bu əlaqə nömrəsi ilə əlaqə saxlayıb yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Gəlin indi keçək sualımıza. Başlayaq birinci sualımızdan. Birinci sualımızda bizdən nə istəyir? Deyir ki, mənsubiyyət şəkilçili isim işlənməyən cümləni müəyyən et. Yəni, bu sözümdə mənsubiyyət şəkilçili isimə rast gəlməyək. Aha, indi gəlin variantlarımıza baxaq. Anam qonaq otağındakı xalçanı götürüb getdi. Baxın, qonaq otağındakı xalçanı götürüb getdi. Qonaq otağındakı, yəni qonağın otağında, yəni onun otağındakı. Bax, görürsünüz, burada ın şəkilçisi var. In nədir? In mənsubiyyətdir. Otaq sözü nədir? Otaq sözü isimdir. İsimdir və buna mənsubiyyət artırılıb da. Deməli, otağındakı sözündəki biz əsas sözümüzün kökü lazımdır. Çünki deyir, isim işlənməyən cümləni müəyyən edin. Burada axı isim işlənib onun otağındakı. Baxın, mənsubiyyət şəkilçisi də var. In. Yəni, onun otağındakı. Deməli, A variantında doğru oldu. Yəni, burada mənsubiyyət şəkilçili isim var. Bunu çıxırıq. Bizə olmayan lazımdır. Yəni, mənsubiyyət şəkilçili isim olmasın. Sonra gecəyin növbəti variantı. Qız atasının əlindən çıxıb ətrafdakı kiçik daşları yığmağa başladı. Bax, qız atasının, deməli, onun atasının da, yəni qızın atasında mənsubiyyət nə deməkdir? Mənsub olmaq, düzdür. Hə, burada deyir, onun atasının, yəni qızın atasının, yəni onun atasının. Aha, deməli, atasının sözü mənsubiyyət şəkilçili isimdir. Burada da mənsubiyyətimiz var, ona görə A-nı, B-ni çıxırıq. Keçək C-yə. Uzun yol dostlardan birini yormağa başlayır. Deməli, baxın, uzun yol, uzun sözü sifət, yol sözü isim, dostlardan sözü isim, baxın, mənsubiyyət yoxdur. Birini sözü burada gördüyünüz kimi saydı və say mənsubiyyət qəbul edib. Burada mənsubiyyət şəkilçisi var, razıyam. Birini sözündə mənsubiyyət şəkilçisi var, demirəm, yoxdur. Amma burada birini sözü, axı, bir saydı, bizə şərtdə nə deyirdi? Mənsubiyyət şəkilçili isim. Bizə isim lazım idi və burada da say olduğu üçün bu bildik ki, bizim yəni mənsubiyyət şəkilçisi qəbul etsə də isim deyil. Bunu da belə xətt çəkirik. Sonra yormağa sözü, yormaq feildir, başlayır feildir. Fikir verdiniz, burada mənsubiyyət şəkilçili isim olmadı. Yəni, burada bizim rastımıza mənsubiyyət şəkilçili isim çıxmadı. Deməli, doğru cavabımız nə olacaq? Elə C variantı. Çünki şərtdə bizə deyir ki, mənsubiyyət şəkilçili isim işlənməyən cümləni müəyyən edin. A-da, B-də gördünüz ki, mənsubiyyət şəkilçili isim var. A-da, məsələn, otağındakı sözü. Sonra B-də atasının sözü, indi gəlin D ilə yeni də tapaq. Deməli, Aqil dostları tərəfindən, baxın, onun dostları, burada dostları sözü, burada da var mənsubiyyət, ona görə buna da xətt çəkirik. Sonra keçək yeyə, qarlı çoğunlu bir qış günündə evimizin qapısı, baxın, evimizin qapısı, yəni onun qapısı mənsubiyyət şəkilçili və yaxud bizim evimizin, yəni burada iki dənə hətta mənsubiyyət şəkilçili isim var. Ona görə bunu da çıxırıq. Axı, bizə şərtdə deyirdi ki, mənsubiyyət şəkilçili isim işlənməyən cümləni müəyyən edin. Gördük ki, A-da, B-də, D-də, Y-də mənsubiyyət şəkilçili isim var. Amma C variantında isə yoxdur. Doğru cavabımız ona görə oldu C. İndi keçək növbəti suala. Növbəti sualımızda bizə deyir ki, hansı bənddəki sözlər yanaşı işlənmiş samitlərin yerini dəyişsək, nəticədə sifət əmələ gələr. Baxın, deyir, yəni bu 6 dənə variantın içərisində, biz hansını, daha doğrusu 5 dənə özür istəyirəm, 5 variantın içərisində deyir hansını, buradakı samitlərin, baxın, yanaşı işlənmiş, baxın, hırı, mışı, asıtı,
fırı, sıtı. Bak görürsünüz, gəlin bunların yerlərini dəyişək. Bizdən də bunu istəyirdik ki, yanaşı işlənmiş samitlərin deyir, yerini dəyişsək, nəticədə deyir, nə əmələ gələr? Yəni, sifət əmələ gəlsin istəyir bizdən. İndi gəlin yazaq, dəyişək, birinci yazaq. Mərhum. Aha, birinci oldu mərhum. Hırı oldu rıhı, düzdür, yerini dəyişdik. Sonra şimşək oldu şişmək. Baxın, şişmək. Aha, dəyişdi yaxı yerin. Sonra asta sözü oldu atsa. Atsa. Yəni, axı dəyişdik gördüyümüz kimi. Süfrə oldu sürfə. Sürfə. İstə oldu istə. Daha doğrusu içsə. Üzr istəyirəm. İçsə. Deməli, gördüyünüz kimi A variantında, B variantında, C variantında, B və Y variantında hər birində bir-bir dəyişdik yanaşı işlənənləri. Dəyişdik və dəyişəndə fərqli sözlər alındı. Bayaq ki, məhrum idi, indi oldu mərhum. Şimşək idi, oldu şişmək. Asta idi, oldu atsa. Süfrə idi, oldu sürfə. İstə idi, oldu içsə. Gördünüz, fərqli-fərqli. İndi bizə deyir ki, bunu eləyəndən sonra nə etdir? İndi gəlin ikinci addıma baxaq. Bir nəticədə sifət əmələ gəlsin. İndi gəlin görək bunların hansı sifət olub. Aha, A variantında mərhum. Elə deyək, A variantı sifətdir də. Mərhum şəxs. Necə şəxs misal üçün? Gördünüz, necə? Yəni, sifətin sualı nədir? Necə? Burada da elə A variantı olur. Amma gəlin digər variantlara da baxaq. Şişmək, nə etmək? Şişmək. Bu feyirdir, çıxırıq. Sonra atsa, nə etsə, atsa. Bu da feyirdir, çıxırıq. Sürfə, bu sürfə heyvanlarda olur, ona deyilir sürfə, amma sürfə də bilirsiniz də stola sərdiyimiz sürfədən səbət gedir. Onda görə bunu da çıxırıq, bu da isimdir. İçsə, nə içsə, bu da feildir, çıxdıq. Görürsünüz, bütün variantlar çıxdıq, bir dənə qaldı A variantımız sifət olan. Deməli, doğru cavabımız olacaq A variantı. Keçək növbət testdə. Növbət testdə bizə deyir ki, sadə sifətlər olan cərgəni göstərin. Aha, bizə sadə sifətlər lazımdır. Baxaq, A variantda sınıq, donuq. Gəlin bunları kök və şəkil çıxarıq. Bizə baxın, sadə sifətdir. Birinci, bunlar sifətin altından xət çəkin. Həmişə şərtə çox diqqətli olun. Bəlkə isim istəyir. Sifət istəyirsə, variantdan isimlər çıx elə. Gəlin baxaq, sınıq, donuq. Sınıq sözü, sın sözün kökü ıq şəkilcidir axı. Ona görə bu sadə deyil axı, düzətmədir, bunu çıxıram. Sök sözün kökü ük şəkilçi, sökük necə? Bunu da çıxıram, bu da düzətmədim. Çapıq sözündə çap sözün kökü ıq şəkilçi və yaxud batmaq sözündəki də batıq. Sözün kökü bat, batdan batıq. Yəni, bunlar da düzətmədim, ona görə çıxırıq. Bir dənə qaldı bizim D variantımız və Y variantımız. Gəlin, indi baxaq. İlıq sözündə sözümüz il deyə bir sözümüz yoxdur və yaxud ilı deyə bir sözümüz yoxdur. Və yaxud arı deyə sözümüz var, amma o arıdan, heyvan arıdan, həşərat arıdan söhbət gedmir axı burada. O hara, arıqlıq hara. Ona görə ilə sadə olan bu da ilıq necə? İlıq, arıq necə? Arıq. Yəni, necə sualına cavab verir və sadə sifətlərdir. Doğru cavabımız olacaq D variantı. Y variantına baxaq, açıq sözündə. Sözün kökü aç, açdan açıq. Necə açıq? Özü düzətmədi. Ona görə bunu da çıxıraq. Bizə sadə lazım idi. Bax, şərtə diqqətli olun. Sadə bir də sifət. İkisini istəyirdi. Həm sadə olsun, həm də sifət olsun. Ona görə doğru cavabımız D variantı. Gecək növbət suala. Aha, növbət sualda deyir ki, hansı söz zərf deyil? Deməli, bizdən zərf olmayan variantı istəyir. Baxaq, oxuduğu üçün elə deyə A variantı olacaq. Çünki dığı-dığı bizim feyli sifət çəşidçimizdir. Bu zərf deyil axı. Oxuduğu üçün nə səbəbə, necə deyə bilərsən, o heç. Amma burada dığı-dığı axı zərf düzətmir. Yəni, dığı-dığı feyli sifətin çəşidçidir. Ona görə elə A variantı olacaq ki, A variantı feyli sifətdir. Bir qədər zərfdir, mürəkkəb zərfdir, gecə gündüz mürəkkəb zərfdir, günbəgün mürəkkəb zərfdir, igidcəsinə düzətmə zərfdir. Yəni, onsuz bizdən sadəsinin düzətməsini soruşmurdu. Deyirdi, əsas odur ki, zərf olmasın. Bunların hamısı zərf oldu, bir dənə A variantı zərf olmadı. Gecə növbəti sualımıza. Aha, növbəti sualımızda bizə deyir ki, sözlərdən biri başlanğıc formada deyil. Ümumiyyəcə, başlanğıc forma nədir? Yadınızda saxlayın, başlanğıc forma qrammatik şəkilçiyə qədərki hissə. Yəni, qrammatik bura aid olmasın.
Ancaq leksik olsun. Və məsələn, güldan sözünə sözün köyücü ol, burada dan leksik şəkilçi. Burada qramatik görürük? Yox, bay yoxdur qramatik şəkilçi. Yəni, yadınızda saxlayın. Başlanğıc forma dedikdə, qramatik şəkilçiyə qədərki hissədir. Yəni, ancaq burada leksik olsun. Sözün kökü leksik, sözün kökü leksik. Yəni, qramatik olmasın. Deməli, burada bizə deyir ki, özə deyil. Yəni, başlanğıc formada olmasın deyir bizə. Şərtə və diqqətli olun deyir, başlanğıc formada olmasın. Amma burada gördüyünüz kimi, A variantı başlanğıc formada. Çünki qramatik şəkilçi yoxdur. Aha, sonra dənizçi sözünü, dəniz sözünün kökü çi leksik, burada da qramatik yoxdur. Burada sözün kökü döy, döydən döyüş, burada leksik, burada qramatik yoxdur. Burada sözün kökü D variantında daş, daşdan da daşlıq, bu da leksik, qramatik şəkilçi yoxdur gördüyünüz kimi. Amma yazırdı sözündə, sözün kökü yaz, yazdan yazır, yazırdan D. İki dənə qramatik şəkilçi var, bax qramatik. Deməli, sözün kökü yaz, yazdan yazır, yazırdan yazır idi. Buradakı d idi hissəciyidir. Ir isə zamandır. Ona görə idi imiş hissəcikləri yadınızda saxlayın. Qramatik şəkilçilərdə. Zaman şəkilçilərdə qramatikdir. Burada leksik şəkilçi görmədik. Deməli, bizə nə soruşurdu? Sözlərdən biri başlanğıc formada deyil. Başlanğıc formada olmayan elə Y variantı oldu. Çünki burada qramatik şəkilçilərdir ancaq. Axı, biz demişik, qramatik şəkilçiyə qədərki hissə. Axı, hanı burada bizim qramatik şəkilçiyə qədərki hissəmiz yoxdur? Ancaq qramatiklərdir. Ona görə elə Y variantı bizdən istəyirdi. Deyil, deyil olan elə Y variantıdır. Bu da bizim testlərimizin izahı. Ümid edirəm ki, hər şey aydın oldu. Qeyd edim ki, bu hissədə əlaqə nömrəmiz var 055-280-59-24. Bu nömrəni WhatsApp-ına yazaraq və yaxud zəng edərək dərslərimizə qeydiyyata düşə bilərsiniz. 055-280-59-24. Hal-hazırda sıfırdan yeni qruplarımız açılır və sizlər üçün də fürsətdir ki, nəticə əldə edəsiniz, öyrənəsiniz, imtihana mükəmməl şəkildə hazırlaşasınız. Həmçində kanalımda yerləşdirilən izahları maksimum dərəcədə izləmədə qalın ki, bunlardan da nə isə öyrənə biləsiniz. Qeyd edim ki, demək olar ki, hər gün nələrsə sizlər üçün paylaşmağa çalışıram. Əgər izahım sizə xoş olsa, bəyənməyi, öz dəyərli şərhlərinizi yazmağı unutmayın. Sağ olun, salamat qalın.